Ədliyyə Nazirliyi tərəfindən məhkəmə hüquq islahatlarında ədalət mühakiməsinin səmərəliliyi üzrə Avropa Komissiyasının rolu və Azərbaycan nailiyyətləri mövzusunda onlayn briefing keçirilib. Briefingdə ədalət mühakiməsinin səmərəliliyi üzrə Avropa Komissiyasının prezidenti hakim Ramin Qurbanov işğaldan azad olunan rayonlarda məhkəmələrin və digər ədliyyə orqanlarının yaradılması ilə bağlı hansı işlərin görüldüyünü və bu prosesin hansı qaydada başladığı barədə danışıb. Şübhəsiz bu Qarabağ zonasında fəaliyyət göstərən bu məhkəmələr, siz də qeyd elədiniz kimi, onlar var, onlar da fəaliyyət göstərir. Həmin, belə deyək də, artıq bu keçmişdə qalıb, bizim məcburi köçkünlərin məskunlaşdığı zonalarda həmin məhkəmələr fəaliyyət göstərirdi, bugün də onu da göstərir. Və şübhəsiz bu torpaqlara, yəni lazım et bütün o şərait yaradılandan sonra həmin əhali ora köçəndə məhkəmə icra məmurları və digər fəaliyyəti qurumlar ora yerləşdiriləcək və mən burada qeyd eləmək istəyirəm ki, Ədliyyə Nazirliyi tərəfindən yəni dərhal yəni addımlar atıldı. Məsələn, məhkəmələrin yerləşəcəyi binalarla bağlı lazım bütün məlumatlar verildi. Hakimlərin sayı, gələcək artımı, iş yükü nəzərdən keçirildi. Tələb olunan torpaq sahələrinin ölçüləri, məhkəməyə aid tələblər. Yəni bütün bu məlumatlar toplanaraq yəni təqdim olundu və bu sahədə çox belə deyək, sürətlə yəni ciddi işlər aparılır və burada müasir tələblər xüsusilə nəzərə alınacaq.